Dostlar, hər vaxtınız xeyir olsun. Bu gün sizə Xırdalan şəhərində Hündür Quru ərazisində Gülnar Şadlıq Sarayının qarşısı Xəzinə Şadlıq Sarayına yaxın Hündür Quru ərazidə yeni tikili mərtəbə arası beton monolit 2 mərtəbə 4 otaqdan ibarət tam paket kupçalı həyət evi çəkib təqdim edirəm. Evimizin giriş hissəsidir. Kermə qranit olan hissələr isti döşəmədir. Mərtəbə arası beton monolitdir. Sol tərəfdən sanuzel qovşağı yerləşir. İrəlidə isə geniş kvadratda qonaq otağı yerləşir. Qoşa daşla tikilib. 7 daş kürsülüdür. İrəlidə isə mətbəx hissəsidir. Daxil olaq ikinci mərtəbəyə. İkinci mərtəbəyə daxil olduqda ikinci mərtəbədə yerləşir 3 yataq otağıdır. Bu yataq otağından eyvana çıxışdır. Digər bir otaq və burada isə böyük yataq otağı yerləşir. Dörd bir tərəfi qoşa daşdır, tam paket kupçalıdır, mərtəbə arası beton monolitdir. Burada isə ikinci mərtəbənin sanuzel qovşağı yerləşir. Satış qiyməti 92 min manatdır. Real alıcı olarsa evə baxdıqdan sonra qiymətdə endirim olunacaq bu günlük. Bu qədər, sağ olun.